Hörmətli cənab sədr, əziz qardaşım, hörmətli həmkarlar, ilk növbədə zirvə görüşünü yüksək səviyyədə təşkil etdiyinə görə və bizə göstərdiyi qonaqpərvərliyə görə əziz qardaşım Türkiyə Respublikasının prezidenti Abdullah Gülə öz dərin minnətdarlığımı bildirmək istəyirəm. Qardaş Türkiyə torpağında yenidən olmağımdan çox məmnunam. Eyni zamanda təşkilata ötən müddət ərzində rəhbərlik etmiş İran İslam Respublikasının prezidenti əziz qardaşım Mahmud Əhmədnəcata uğurlu rəhbərliyə görə öz minnətdarlığımı bildirmək istəyirəm. Azərbaycan Eko Təşkilatının fəaliyyətinə çox böyük önəm verir. Biz təşkilatda fəal iştirak edirik və təşkilatın güclənməsi çox müsbət haldır. Mən əminəm ki, getdikcə gələcəkdə təşkilat dünya miqyasında daha da önəmli rola malik olacaq və bu rol artdıqca əlbəttə ki, təşkilata üzv olan ölkələrin imkanları da genişlənəcəkdir. Azərbaycan regional əməkdaşlıq məsələlərinə çox böyük əhəmiyyət verir. Biz regionda gedən proseslərin inkişafı üçün öz səylərimizi göstəririk. Konkret layihələrin icra edilməsi sahəsində regionda həm nəqliyyat, həm enerji sahəsində yeni vəziyyət yaranmışdır və Azərbaycan çalışır ki, öz iqtisadi imkanlarını səfərbər edərək bu geniş miqyaslı əməkdaşlığa daha da böyük töhfələr versin. Ölkəmizdə iqtisadi proseslər müsbət istiqamətdə inkişaf edir. Son 7 il ərzində ölkəmizin ümumi daxili məhsulu təxminən 3 dəfə artmışdır. Büdcə xərcləri 12 dəfə artmışdır. Yoxsulluq isə 4 dəfə azalmışdır. Və bu bizə imkan verir ki, daha da böyük həcmdə öz maliyyə resurslarımızı ümumi məqsədlər üçün işə salaq və beləliklə regionda gedən iqtisadi əməkdaşlığa daha da güclü təkan veriləcəkdir. Hər bir ölkənin iqtisadi müstəqiliyini təmin etmək üçün xüsusilə indiki zamanədə enerji təhlükəsizlik məsələləri öz həllini tapmalıdır. Azərbaycan bu sahədə öz töhfəsini verir. Bizim ölkəmizdə zəngin neft və qaz yataqları nəinki ölkəmizin inkişafı üçün və eyni zamanda regional əməkdaşlıq üçün də müsbət rol oynayır. Azərbaycanın zəngin neft-qaz yataqları bizə imkan verir ki, qonşu dövlətlərə öz təbii resurslarımızı nəql edək. Bugün ölkəmizdən dünya bazarlarına aparan 7 neft və qaz kəmərləri var və bu kəmərlər vasitəsilə Azərbaycan öz potensialını realizə edir. Eyni zamanda qonşu, qardaş, dost ölkələrin enerjiyə olan tələbatının müəyyən hissəsini ödəməyə imkan verir. Azərbaycan etibarlı tərəfdaşdır və öz öhdəliklərini həmişə yerinə yetirmişdir və bundan sonra da yerinə yetirəcəkdir. Biz həm təchizatçı kimi, həm də tranzit ölkə kimi, etibarlı tərəfdaş kimi artıq uzun illərdir ki, özümüzü təsdiq eləmişik. Və əminəm ki, enerji təhlükəsizliyi məsələlərin uğurla həll olunması nəticəsində hər bir ölkə daha da böyük inamla inkişaf edəcək və nəzərə alsaq ki, gələcəkdə dünyada enerji ilə bağlı olan məsələlər daha da ciddi müzakirə mövzusu olacaq. Bunu nəzərə alaraq deyə bilərik ki, enerji təchizatçısı kimi Azərbaycan növbəti illərdə də öz müsbət rolunu oynamağa hazırdır. Bununla bərabər nəqliyyat sektorunda gedən proseslərə Azərbaycan çox müsbət yanaşır. Bizim icra etdiyimiz layihələr bölgədə yeni nəqliyyat infrastrukturunun yaranmasına gətirib çıxarır. Azərbaycan şimal, cənub və şərq-qərb nəqliyyat dəhlizlərinin fəal iştirakçısıdır və ölkəmizin coğrafi vəziyyəti bizə imkan verir ki, hər istiqamətdə öz müsbət rolumuzu artıraq. Bugün
bölgədə realizə olunan Bakı-Tbilisi-Qars dəmir yolunun istifadəyə verilməsi nəticəsində yeni dəmir ipək yolunun bərpası mümkün olacaqdır. Bu yol nəinki Azərbaycanı Türkiyə ilə birləşdirəcək, eyni zamanda Avropanı Asiya ilə birləşdirəcək və beləliklə iqtisadi səmərə baxımından bu yolun çox böyük önəmi olacaqdır. Biz bu layihədə çox fəal iştirak edirik və ümid edirik ki, yaxın zamanlarda bu yolun tikintisi başa çatılacaq və Eko təşkilatına üzv olan ölkələr də bu imkanlardan əlbəttə ki, istifadə edəcəklər. Bütün bu uğurlu iqtisadi və infrastruktura layihələrin icrası ilə bərabər qeyd eləməliyəm ki, bölgədə sabitlik, sülh, təhlükəsizlik təmin olunmalıdır. Əfsuslar olsun ki, bizim ölkələrimizdə mövcud olan həllini gözləyən münaqişələr, problemlər, təhdidlər imkan vermir ki, tam şəkildə biz istədiyimizə nail ola bilək. Hər bir ölkənin uğurlu siyasi yaxud da ki, iqtisadi inkişafı sabitlik şəraitində mümkündür. Və Azərbaycanda siyasi sabitlik artıq çoxdandır ki, bərqərar olunmuşdur. Ancaq həll olunmamış münaqişələr Azərbaycanın torpaqlarının 20% hələ də Ermənistanın işğal altında qalması çox böyük regional təhlükədir və təhlükə mənbəyidir. Azərbaycanlara qarşı Azərbaycanın əzəli torpağı olan Qarabağda və ətraf bölgələrdə etnik təmizləmə siyasəti aparılmışdır. 1 milyondan artıq azərbaycanlı öz doğma torpağında qaçqın köçkün vəziyyətinə salınmışdır. Torpaqlarımızın 20% Ermənistanın işğalı altındadır və bu ədalətsizlik uzun illərdir ki, davam edir. Baxmayaraq ki, beynəlxalq təşkilatlar, xüsusilə Birləşmiş Millətlər Təşkilatı və onun Təhlükəsizlik Şurası məsələnin həlli ilə bağlı 4 qətnamə qəbul edib və qətnamələrdə Ermənistan qüvvələrinin qeyd-şərtsiz işğal edilmiş torpaqlardan çıxarılması nəzərdə tutulur. Hələ də Ermənistan tərəfi bu beynəlxalq hüquq normalara əməl etmir və öz işğalçı siyasətini davam etdirir. Digər beynəlxalq təşkilatlar, İslam Konferansı Təşkilatı və digər təşkilatlar buna bənzər qərarlarla çıxış etmişlər və əlbəttə ki, bu məsələnin ədalətli və hüquqi müstəvidə həll olunması üçün çox möhkəm zəmindir. Ancaq reallıqda biz hər hansı bir irəliləyiş görmürük və Azərbaycan uzun illərdir ki, bu işğaldan əziyyət çəkir. Biz bu vəziyyətlə əlbəttə ki, barışmayacağıq, biz öz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Biz çalışırıq ki, bunu danışıqlar yolu ilə, sülh yolu ilə edək və Azərbaycanın ərazi bütövlüyü bütün dünya ölkələri tərəfindən tanınır və müzakirə mövzusu deyil və heç vaxt olmayacaq. Həll olunmamış münaqişələr digər tərəfdən bizim iqtisadi inkişafımıza böyük əngəllər yarada bilmədi. Ancaq nəzərə alsaq ki, əgər bu münaqişə olmasaydı, əlbəttə ki, həm ölkəmizin inkişafı, həm regional əməkdaşlıq məsələləri daha da uğurla və sürətlə həll oluna bilərdi. Mən bir daha qeyd eləmək istəyirəm ki, Azərbaycan Eko təşkilatında bundan sonra da fəal iştirak edəcək. Biz təşkilatın güclənməsinə öz tövbəmizi verməyə davam edəcəyik. Bu təşkilat artıq böyük beynəlxalq təşkilata çevrilibdir və əziz qardaşım, Türkiyənin prezidenti Abdullah Gül'ün təklifinə də mən çox müsbət baxıram ki, təşkilatın bankına əlavə üzvlərin qoşulması müsbət hal kimi qiymətləndirilir Azərbaycanda və Azərbaycan öz tərəfindən banka üzv olmaq, tam hüquqlu üzv olmaq, səhmdar olmaq üçün bu dəvətdən istifadə edəcək. Bir daha əziz qardaşım Prezident Abdullah Gülə yüksək qonaqpərvərliyə görə, zirvə görüşünün yüksək səviyyədə təşkil etdiyinə görə təşəkkürümü bildirirəm. Bizim təşkilatımıza yeni uğurlar, qələbələr arzulayıram. Sağ olun.